Salam hörmətli izləyicilər, biz hal-hazırda artıq 2 gündür ki sosial şəbəkələrdə də böyük narazılıqla rezonans yaradan bir məsələyə dair, yəni Bakı şəhərini içməli su ilə təchiz edən diametri, bax, 1200 təxmin edilən, millimetr təxmin edilən su xəttində baş vermiş qəza ilə bağlı xəbər verdiyimiz kimi Bakı-Qazax avtomagistral yolu dünənki sırağa gümüş tarixdən bağlanmışdı. Yəni, içməli su ilə təmin edən bu kəmərdə qəza hadisəsi baş vermişdi. Hal-hazırda biz hadisə yerindəyik. Bax, bu sözü gedən həmin boru məhz budur. Hal-hazırda Azərsunun aidiyyəti üzrə briqadası və texnikaları burada bərpa işlərini həyata keçirirlər, istirahət günü, bazar günü olmasına baxmayaraq. İndi hal-hazırda biz hadisə yerindən çəkilişimizi davam etdiririk. Bizi maraqlandıran və onun üçün maraqlı olan odur ki, Sovet dövründən, yəni Azərsu rəhbərliyinin açıqlamasında göstərildiyi kimi və bu quraşdırılan borular Sovet dövründən qalmışdır. Nə üçün Sovet dövründən quraşdırılan 50 il, 40 il artıq bu Azərsu nəzərə alsaq ki, ötən ilin fevral ayından içməli suyun tarif qiymətlərində düz 2 dəfə artım haqqında tarif şurasına müraciət edildi Azərsu tərəfindən və Azərsunun gəlirləri düz 2 dəfə qalxdı. 20 aylıq zaman aralığı keçir. 20 ay ərzində nə üçün bax bu kollektorun korroziya uğramış hissələri dəyişdirilməyibdi və yenidən qayıdaq bu qəzanın baş verdiyi yerə. Üzərinə diqqətlə fikir versək, lazımi heç izolyasiya örtüyü də yoxdur. Yəni, izolyasiya örtüyü də vaxtında dəyişdirilməyib. Yağış və qurul sularından burada üzəri, bax, bu cür şəkildə yenilənməli idi. İzolyasiya örtüyü ki, korroziyaya ömürlüyü, davamlılığı daha da artsın. Boruya diqqətlə fikir versək, borunun en kəsi sayəsi 12 mm, bax bu borunun daxilindən Bakıya içməli su xətti gəlir və buradan yolun, avtoyol magistral yolun dünənki tarixdən su basmasını biz görmüşdük və Fövqəladə Hallar Nazirliyinin müxtəlif texnikaları və dövlət yol polisinin çevirliyi nəticəsində, alqışa və təqdirə layiq xidmətin nəticəsində qəza aradan qaldırılmış və işlərin bərpası istiqamətində, yəni boruda baş vermiş qəza yerinin yenidən bərpası istiqamətində Azərsunun biz xidməti briqadasının işləməsini sizlərə təqdim etdik. Qaradağ rayonu ərazisində Bakını içməli su ilə təchiz edən su kəmərində baş vermiş qəza ilə bağlı əraziyə bazar günü olmasına baxmayaraq təmir bərpa işlərinə cəlb olunan Azərsunun yüksək vəzifəli şəxsinin, nümayəndəsinin fikirlərini öyrənməyə çalışırıq. Suallarımızdan qaçır. Etibar mən xahiş edirəm, gözləyin. Etibar mən xahiş edirəm, suallarınıza cavab verin. Baş vermiş qəzanın səbəbi ilkin versiyonu. Siz burada rəhbər təcrübəli bir mütəxəssisiniz. Niyə demirsiniz? Niyə açılamadınız? Mənim günahınızdır da sizin ki, vaxtında dəyişdirilmə barəsində müvafiq təklifi verməmişsiniz. Ona görə siz ehtiyat edirsiniz də suallar cavab. Qormərdən, xahiş edirəm. Başlığınız vəzifəni konkret Azərsuda alın deyərsiniz. Bir açılamadınız. Niyə açılamadınız? Qeyd edək ki, bax bu gördüyümüz, bax bu su hövzəsi birbaşa sözü gedən qəza yerindən axıdılan suyun bax burada yaratdığı göldür. Böyük itkiyə səbəb olmuşdur qəzanın baş verməsi. Suallarımızdan qaçaraq, bax göründüyü kimi Etibar müəllim bizim maraqlandan suallara cavab vermir. Hansı ki, Azərsu rəhbərliyi doğru düzgün açıqlamadır.
açıklama verməlidir. Ne için? İri diametrli xəttdə baş vermiş qəzanın səbəbləri açıqlanmır. Niyə görə? Qeyd eləsək ki, Azersun'un nə az nə çox 3 milyon abonenti var və hər abonent 20 manatdan su pulu verdikdə, yəni bunun içində sahibkarlıq obyektlərini, avto yuma məntəqələri və digər sahibkarlıq ictimai yaşayış sahələrində abonentlərini nəzərə alsa, orta hesablarla minimum 20 manatdan hesablasa 3 milyon abonent bu eləyir 60 milyon və ötən ilin təqvim ilindən, təqvim ayından, yəni fevral ayından, 2021-ci ilin fevral ayından Tarif Şurasına Azersun'un təklif etdiyi artımla bağlı 2 dəfə düz içməli suyun qiyməti qaldırıldı. Bu da deməli 60 milyon, yəni 20 manatdan belə götürür, hər abonenti götürsək orta hesabla 3 milyon abonenti vurduq 60 milyon edir. 20 aya vurduqda isə bu, yəni ötən ilin fevralından indiki oktyabra qədər bu da edir düz 1 milyard 200 milyon manat pul edir ki, bu vəsaitdən sözü gedən kollektorun təşkilməsini həyata keçirə bilərdir. Yəni bu az məbləğ deyil. Azersu'da baş veren bak korrupsiya hallarını, yani biz sizlere bu cür təqdim edirik. Bu məsələdə yani su basmadan xilas etmə işlerini həyata keçirən Fövqəladə Hallar Nazirliyinə biz öz növbəmizdə təşəkkürümüzü bildiririk. Həqiqətən də müxtəlif təchizatla təmin olunmuş Fövqəladə Hallar Nazirliyinin texnikaları qısa zaman kəsiyində bak yolu su bastı, tıxac yarandı, dərhal həmin texnikalar vasitəsilə suyu buradan çəkib apardılar. İndi hal-hazırda burada təmir, bərpa işleri həyata keçirilir. Sual olarak qalacaq ki, bu boruların dəyişdirilməsi bu həsrəyə gələn milyardlardan haçan düzgün məsafələrə istiqamətləndirilərək bak bu qəza tam aradan qaldırılacaq. Mövzuyu diqqətdə saxlayacağıq.